Bugün sizə Dahua-nın süni intellektlə gücləndirilmiş yeni nəsil interaktiv displeyini təqdim edəcəyik. Onu da qeyd edim ki, videomuzu Dahua-nın Azərbaycanda eksklüziv distribütoru olan Avisekin təqdimatında izləyirsiniz. Bu sadəcə bir ekran deyil. Görüşlər, interaktiv tədris və səmərəli əməkdaşlıq üçün hazırlanmış vahid həll sistemidir. MC480 modeli 4K Ultra HD təsvir ölçüsünə, Tricolor rəng emalı texnologiyasına malikdir. Deep Hub əməliyyat sistemi ilə toplantılara bir toxunuşla başlamaq, ekranı paylaşmaq və naqilsiz qoşulmaq mümkündür. Wi-Fi 6, Bluetooth 5 və USB-C bağlantılar sayəsində kompüter, planşet və smartfon kimi cihazlarla dərhal inteqrasiya olunur. Split screen rejimi bir neçə iştirakçının ekranını eyni anda paylaşmağa imkan verir. Bu isə komanda işi və təqdimatlar üçün idealdır. Cihaz Microsoft Office və digər proqramları dəstəkləyir, eləcə də müxtəlif formatlarda audio və video faylları oxuya bilir. Smart Whiteboard funksiyası istifadəçilərə sərbəst yazı, diaqram və qeyd imkanı yaradır. Yazılan məlumatlar PDF və ya şəkil formatında saxlanılaraq bulut və yaxud da elektron poçt vasitəsilə paylaşıla bilər. SecureCast funksiyası ilə bütün ekran paylaşımı və məlumat ötürülməsi şifrələnmiş şəkildə həyata keçirilir. Bu, xüsusilə korporativ və dövlət təşkilatlarında məlumat təhlükəsizliyini təmin edir. Avadanlığın tətbiqi sahələri ofis və biznes mərkəzləri, universitet və məktəblərdə, təlim və seminar mərkəzlərində, həmçinin dövlət və korporativ idarəetmə obyektlərində rahat bir şəkildə istifadə oluna bilər. MC480 yüksək təsviri dəqiqlik, süni intellekt əsaslı idarəetmə və interaktiv yazı yazma imkanları ilə görüş və tədris proseslərini yeni səviyyəyə qaldırır. Ağıllı əməkdaşlıq və effektiv idarəetmə üçün Dahua texnologiyasını seçin. Kanalımıza abunə olmağı və bildirişləri aktiv etməyi unutmayın. Yeni məhsul icmaları və texnoloji yeniliklərlə yenidən görüşərik. Videomuzu Dahua-nın Azərbaycanda eksklüziv distribütoru olan Avisekin təqdimatı ilə izlədiniz.